2021-ci ilin oktyabr ayına kadar Şəki Pəhk kombinatında iş olmuşam. Ve bu koronavirus əleyhinə vaksin oluna bilmədiyimə görə məni qanunsuz şəkildə Şəki Pəhk kombinatından işdən çıxarıblar. Bir neçə gün öncə kanalımıza Şəki şəhər sakini Tural Məmmədov müraciət edərək bildirmişdi ki, onu iş yerindən COVID-19'a qarşı peyvənd olunmadığı üçün çıxarıblar və hüquqlarını pozublar. Artıq bugün Tural redaksiyamıza geri dönüş edərək şikayət videosu efirimizdə yayımlandıqdan sonra probleminin öz həllini tapdığını bildirir. Daha ətraflı öz dilindən eşidək. Salam, hörmətli kanal 13. Mən Şəki şəhərindən Tural Məmmədov. Yadınıza gəlirsə, mən sizə şikayətimi ünvanlamışdım. Sizə şikayətimi ünvanladıqdan sonra mənim şikayətim demək olar ki, öz həllini tapdı. Mənim problemim həll oldu. Sizə dərin minnətdarlığımı bildirirəm ki, mənim problemimə müsbət yanaşdınız, mənim problemimi işıqlandırdınız və mənə köməklik göstərildi. Diqqətinizə görə çox sağ olun, sizin kanala uzun ömür arzulayıram.